İndi isə təfərrüatıyla. Ölkəmizin ənənəvi üzümçülük rayonları təcrübələrinə və potensiallarına əsaslanaraq bu sahəni yenidən inkişaf etdirirlər. Vaxtilə ən çox üzüm yığılan Cəlilabad da əvvəlki mövqeyini bərpa edir. Ötən il bu rayonda 17 min tona yaxın üzüm istehsal olunub. Bu il isə daha çox məhsul gözlənir. Bu bir neçə il əvvəl salınan bağların bar verəcəyi ilə bağlıdır. Köhnə bağlar da budanır. Laçınlı fermerlər isə Ağcabədi rayonunun Taxta Körpü ərazisində taxıl səpinini başa çatdırıblar. Ötən ildəkindən 34 hektar sahədə taxıl əkilib. Üzümçülük Cəlilabad rayonunda kənd təsərrüfatının əsas sahələrindən biridir. Ötən əsrin 70-80-ci illərində ölkəmizdə istehsal edilən 1 milyon ton üzümün 300 min tonu Cəlilabadın payına düşüb. Aqrar bölmənin bu gəlirli sahəsini yenidən inkişaf etdirmək üçün rayonda yeni üzüm bağları salınır. Ötən il Cəlilabadda 17 min tona yaxın üzüm istehsal olunub. Hər hektar üzrə məhsuldarlıq 120 sentner təşkil edib. Hazırda rayonda 1500 hektara yaxın üzüm sahəsi var ki, bunun 360 hektarı texniki, yerdə qalanı isə süfrə üzümüdür. Ötən il 38 hektarda yeni üzüm bağları salınıb, bu ildə bağların genişləndirilməsi nəzərdə tutulur. Hazırda isə üzüm bağlarında quru budama aparılır. Ötən il dekabr ayında havaların yağmurlu keçməsi becərmə işlərinə təsir etsə də, məhsul istehsalçıları budama işlərinin qısa müddətdə başa çatdırmağa çalışırlar. Ağcabədi rayonunun Taxta Körpü ərazisində məskunlaşan Laçınlı məcburi köçkünlər taxıl səpinini başa çatdırıblar. Laçın rayon statistika idarəsindən bildirilib ki, 1145 hektar sahədə payızlıq taxıl səpilib. Bunun 60 hektarı buğda, 1085 hektarı isə arpadır. Taxta Körpü ərazisində məskunlaşan Laçınlı məcburi köçkünlər əsasən heyvandarlıq və taxılçılıqla məşğul olurlar. Məcburi köçkünlər ötən il becərdikləri 1111 hektar taxıl sahəsindən 24502 sentner məhsul götürüblər. Ötən il Oğuz rayonunda 377.400 ton quru tütün istehsal olunub. İstehsal 2017-ci illə müqayisədə 88 ton artıb. Tütün istehsalçılarının işini asanlaşdırmaq məqsədi ilə 2018-ci ildə Oğuz rayonunun Bucaq kəndində 10, Bayan kəndində isə 23 ədəd tütün qurutma kombinasiyası quraşdırılaraq fermerlərin istifadəsinə verilib. Tələbatı nəzərə alaraq bu il Bucaq kəndində əlavə olaraq 10, Bayanda isə 2 ədəd tütün qurutma kamerasının quraşdırılması nəzərdə tutulur. Aqrar sektor Göyçəldə iqtisadiyyatın aparıcı sahəsini təşkil edir. Ötən il rayonda 109 milyon 508 min manatlıq kənd təsərrüfatı məhsulları istehsal edilib ki, bu da 2017-ci ilə nisbətən 4 milyon 639 min manat çoxdur. İstehsal olunan məhsulun 61 milyon 631 min manatı bitkiçiliyin, 47 milyon 877 min manatı isə heyvandarlığın payına düşür. Əntiqə Fərəcova, Xəbərlər.